Reşad Nağı Mustafa Günel Yenə sizin küçəni qarış-qarış gəzmişəm. Deməli 13 ağac, 6 işıq dirəyi, bir neçə yiyəsiz it. Ağaca sökənmişəm. İşığa göz dikirəm, itlərlə danışıram. Səni unutmaq üçün bundan yaxşı şərait. Küçənizin başında bir məscid də var hələ. Azanı işidəndə dilimin altında biraz zümzüm eləyirəm. Bu sirli çağırışı uşaqların dilinə tərcüm eləyirəm. Ax bu yeni yetmələr, ax bu yeni yetmələr. Məscidin hasarında Günel səni sevirəm. Günel məni bağışla. Günel çox darıxmışam. Qırmızı ağ yazılar. Quşlar divardan məktub götürə bilmir axı. Alın yazılarına bura nahaq yazırlar. İstəyirəm qışqırım küçənin ortasında. Günel o səni sevir. Günel onu bağışla. Günel o çox darıxıb. Səni görsəm qorxuram. Günel deyim karıxıb. Havadakı çox isti. Ürəyim də sıxılır. Bu darıxmaq da yığın məni boğaza. Tərsliyə bax. Mən çəkən siqaretdən də satmır küçədəki mağaza. Məndən 5-6 ağac o tərəfdə bir nəfər bir ağaca söykənib işığa gözünü dikib. İtlərlə danışır. Dərindən nəfəs alır. Deyəsən, o Günel də sizin həyətdə qalır.